Değerli izleyiciler, bildiğimiz kimi son günler Xocavəndi, Adrudun dağlarında, meşələrində, Laçının dağlarında, eyni zamanda Zəngilanın, Qubatının dağlarında gizlənib döyüşən ermənilərin təmizlənmə əməliyyatı davam edir. Ordumuz Zəngavər kimi düşməni bir dərmədeşikdən çıxardı. Bu videoda ordumuz daha bir neçə erməni, bax belə çıxarlar. Eşq olsun Azərbaycan ordusuna, videonu maksimum bəyənin ki, ermənilər şikayət edib sizlərə deməsin. Həmin anları sizə təqdim edir. Sən lan! Ben diyen oldum. Üç.